Salam, akşamınız xeyir, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük, dəyərli izləyicilər, əziz böyük ailəmiz. Bugünə olan üçüncü videomuzu çəkirik, çəkilişimiz həyatımızdə olacaq. Bugün bildiyiniz kimi İsmail qurbanı oldu. Bugün bizim həyatımızdə bir baş iri boynuzdu, iki baş xırda boynuzdu, qurban heyvan kəsildi. Bunun vəsaitini isə kanalımızın xeyriyyəçi insanları ümumilikdə, yəni 58 nəfərin maddi vəsaiti ilə kəsildi. Kəsilən bir baş iri boynuzlu heyvan 50-yə yaxın, daha doğrusu, üzr istəyirəm, 40 aliyə iri boynuzlu heyvanımız 40 aliyə pay edildi. Yerdə qalan 2 baş xırda boynuzlu heyvan isə 16 hissəyə ayrılıbdır. Məhz bugün burada gördüyünüz bizim çox hörmətli, çox əziz qonaqlarımız, zəhmətkeş insanlarımız, yəni tarlalarda əziyyət çəkib halal zəhmət qazanan insanlara bu günlərim, məhz yerdə qalan o iki baş xırda boynuzlu heyvanın ətini verəcəyik. Həm də bu günlərim bizim gözəl axsaqqalımız, kanalımızın gözəl insanı, həqiqətən gözəl insanı bizə dayaq, bizə arxa duran, bizə əmi olan, bizə dost olan, bizə sirdaş olan Sərdar əmimizin gözəl gül balası Məryəm balamızın doğum günüdür. Bugün biz qərara aldıq ki, təsərrüfat işçilərinə işdən çıxıb evlərinə gələndə həm qurban əti verək, həm də bugün Məryəm balamızın doğum gününü qeyd edək. Bunun üçün bugün kəsilən iri boynuzlu heyvandan, heyvanın ətindən təsərrüfatçılar üçün yemək hazırlanıb. İnşallah özünüz videomuzu son ana qədər izləyib görərsiniz. Allah hər birinizdən razı olsun. Hər kəsdən bu videonu bəyənib, bu videonu paylaşmağı xahiş edirəm. Bir daha xoş gəlmişsiniz, əziz, zəhmətkeş, əzir, gözəl insanlar. Gəlsiniz, bizi çox şad edir. Gəlişiniz nəinki bizi, sizin bizim həyətə gəlişiniz böyük ailəmizi, başda axsaqqallarımız, başda ağbircəklərimiz, xanımlarımız, qardaşlarımız olmaqla hər birin sevindirir, hər biri bu çəkilişə baxır, şad olur, hər biri qürur duyur və fəxr edir ki, yaxşı ki, bizim belə bir böyük ailəmiz var, yaxşı ki, böyük ailəmiz hər kəsə qucaq açır. Bugün siz o insanların sizlərlə fəxr edib, sizlərin bugün bu həyətə gəlişinizə sevinən oğul-qızların maddi vəsaiti ilə tikilən məhz ata ocağına gəlişiniz hər kəsi sevindirir. Xoş gəlmişsiniz deyirəm, hər birinizə ayrı-ayrılıqda xoş gəlmişsiniz. Ayağınız var olsun, həmişə bizim həyəti sizin kimi əziz insanlar, sizin kimi halal zəhmətə qatlaşıb evinə çörək pulu aparan insanlar gəlsin. Deməli, bir qada başçısı Ruziyə xanım, xoş gördük sizi. Xoş gəlmişsiniz. Çox sağ ol. Yenidən görüşdüyümə şad oldum. Bir neçə gündə bir-birimizi görmürdük. Həqiqətən də bizim üçün əzizsən. Sən ki, bizim bu zəhmətkeş anabacımıza, işçilərimizə hörmət və pay verirsənsə, onların qazanını qaynadırsınızsa, sənə təşəkkür edirəm. Və o, bizə kim yardım edirsə, kim hörmət edirsə, ona təşəkkür edirəm. Mən bayaq eşitdim ki, bizim Məryəm balamızın ad çəkilişdə baxmışsınız. Hə, nə gözəl. Həm də üzr istəyirəm, Ruziyə xanım bizim fəal izləyicimizdir. Düzdür. Məryəm balam, sənin ad gününü təbrik edirəm. Səni gün o günü olsun ki, sənin anana, atana, nənənə, babana, əminə, dayına və bacı qardaşına Allah çox görməsin. Amin. Allah səni onlara uzun ömür, can sağlığı, arzuluğuna sənə mən arzu eləyirəm. Allah sənə həməşə üstündə yar olsun. Sənin ad gününü təbrik edirəm, mənim gözəl balam. Və Məryəm balamızı bir ürəkdən alqışlayaq. Allah ona mübarək etsin. Çox sağ olun. Həqiqətən çıxışınız bizi duyğulandırdı, qürur verdi. Var olun, mən də sizə öz adımdan, kanalımızın bütün izləyicilər adından təşəkkür bildirirəm. Ki, bax bu insanları ətrafına yığıb, uşaqlı, böyüklü, bunlara
çörek yeri təşkil edirsən. Bunlar akşam olanda bilir ki evinə çörek alıp qənd alıp aparmağa imkan var. Bunun için siz çok əziyyət çəkirsiniz. Bəlkə də kənardan baxanlar elə bilər asan bir işdir. Xeyr. Yani bu bir qadanın hər bir məsuliyyəti Ruziyə xanımın üzərindədir. Bunların həm təhlükəsizliyi, həm bunların necə deyirlər, hər bir tərəfdən məsuliyyət daşıyan bir belə deyək şəxsdir, hüquqi şəxsdir. Onun üçün sizə təşəkkür edirəm ki, yəni sizə xanım demək istəmirəm, sizə elə mən icazə versəniz bilindən belə bir kişi deyərdim. Həqiqətən kişi qeyrətli. Kişi qeyrətli bir xanım. Bax siz maşallah olsun. Gözəl bir insansınız, anam bacım olasınız, ama siz gedib bu günlərim görün gün altında torpaqda halal zəhmətlə həm özünüz, həm də özünüzdən də bərabər neçə-neçə xanımları, anaları aparıb onlara pul qazandırırsınız. Sizin kimi bacılarla fəxr edirik, gürür duyuruq. Yəni halal zəhmət qazanan hər bir insan. Vallahi onlar fəxr ediləsi insanlardır. Çox sağ ol qadırım. Allah köməyin olsun. Sizlərə də əziz analar, əziz qardaşlar, əziz bacılar, çox sağ ol deyirəm, xoş gəldiniz deyirəm. Kimisə ürək sözü varsa çatdıra da bilər, buyura bilər, imkan var. Kəlbəcər sakinlər sizlər, həm də sizlər. Yox, onun ağdan budur. Kəlbəcər budur mənə. Hə, çox gözəl. Yəqin ki, Moldovadan bizim Kəlbəcərli Elxan qardaşımız da bu çəkilişə baxıb, bugün şad olacaq. Fərq eləməz ümumiyyətcə. Allah razı olsun. Hər kəsi dəvət edirik evimizə, süfrə başına. Əsəl çam Azərbaycanlıdır. Allah hamını qorusun. Amin. Amin inşallah. Fərq yoxdur. Ağdamlı, Kəlbəcərli, Laçınlı. Biz hamımız bir Azərbaycan milləti, Azərbaycan vətəndaşı. Allah üçün də yar olsun. Allah onun köməyi olsun. Təşəkkür edirəm. Buyurun, keçin evimizə. Xahiş edirəm. Yorğunsunuz. Və bir neçə saat istirahat etməyiniz daha vacibdir. Nəinki ayaqüstü qalıb söhbət etməyiniz. Qonaqlarımız ona görə bağa keçdilər ki, hamısının istəyir ki, sizin bağı görək, çəkilişdə baxıb və bugün gəlib özləri real görürlər. Qaqa, o sudan içmə də, xahiş edirəm. O sudan içmə də, gəl evdə təmiz su iç. Salamlar. Əslində bu da təmizdir, amma evdəki daha bundan da təmizdir. Həm də daha sərindir. Buyurun. Buyurun, hamınız kesin əyləşin, xahiş edirəm. Abi çəkəl otur burada, tamam içəriz. Ruziyə xanım, zəhmət olmasa gəlin. Nənə, gəl sən bura. Gəlin, qadınlar bəri başa keçin. Uşaqlar gəl. Uşaqlar yerə çıxsın ki, deyil. Hə, elə uşaqları... Nənə, gəl bura. Gəl bura. Gəl anam, gəl. Gəl bura. Gəl başa. Gəl, gəl. Gəl bura. Gəl, otur qəqənin yanında. Bu əyləsinlər, stol var qardaş. Ruziyə xanım, gəlin. Sən abi çeysən, hə. Sən keş yuxarı başla. Hə, bax, bax, buradan başla. Nə olacaq, qoy. Hə, qardaş, o qoranı açsın, kesib əziyyətən. Siz də bizim bir evin nümayəndəsiniz. Orada stollar var, götürün, gəlin. Hə, stollar, yer də var ya, qardaş, əyləşin. Ayaq üstə qalanlar əyləşin ki, kimə yer çatmışsa ona stol verir, xahiş edirəm. Qardaş, yox da qadanım, çıxartma, elə ayaq qaflı otur. Ayaq qaflı otur, çıxartma, elə orada otur. Hə, yerimiz... Siz bir nəfər orada sıxlaşa bilərsiniz mi, yoxsa? Hə, xanım, siz orada əyləşin, qardaş, sən də orada əyləş. İki dənə də stol bura qoy, birini də bura qoy. Əpsiyor, siz ikiniz də oradan əyləşin, qadan alın. Bir də çəkin xanım, buradan da çəkin. Çək. Yaxşıdır, yaxşıdır, ay sapar qoy yerə onlarına. Bəs eləyir. Uşaqlara da
yok. Tamam. Güzel bak burada da. Hayır. Bir tane de stol burada bu. Narat olmuş, yerimiz boldu. Ola bile biraz stol mu sıkolar? Mən niye siz kazansın? Hə, sayları verək sənin, say içsinlər. Yox, birinci say ver də. Gün o gün olsun, sənin evinə xeyir şəkər. Allah sənin balalarını xoşbəxt eləsin. Çox gözəl, ağıllı da balaların var. Allah sənə can sağlığı versin. Gün o gün olsun, oğlunun toyuna gəlin. Oğlunun bir dənə barmaqçılı mənim boyu. Allah köməyiniz olsun. Oğlunun toyuna, inşallah məni yaddan çıxartma. Siz bizim oğlumuzun üzr istəyirəm, toyuna gəlin amma əl boş gəlir. Sizin özünüzün gəlişiniz. Belə bax bu komandanızla götürüb gələrsiniz. İnşallah. Quru ayaqla gəlsəniz bizim üçün hər şey gətirmiş olursunuz. Həqiqətən də yaxşı oğlansınız. Allah sənin oğlanlar var eləsin. Sağ olun, var olun. Bura sizin öz evinizdir. Deyə bilmirik ki, bura tək bizim evdir. Sən də əziyyət çəkmisən. Mən səni çox deyirəm, əziyyət çəkmisən. Sən də zülm çəkmisən. Yəni elə bilməsinlər ki, bu evdə elə belə hala başa gəlmişdi. Yəni əziyyət çəkmişsən, əziyyətini görmüşəm. Allah sənin əziyyətini görmüşəm. Halal, halal xoşunuz olsun. Halal, halal xoşunuz olsun. Bu ev tikiləndə, bir növrə qoyulanda məhz sizlər nəzərə alınmışsınız ki, bu ev, yəni bizim bu proyektin, bu layihəmizin ata ocağıdır. Burada hər kəs özün tam sərbəst hiss edə bilər. Azərbaycanımızın nə qədər namuslu, qeyrətli insanı, qəlbi, təmiz insan varsa, bu ev onun evidir. Yəni burada siz özünüzü qətiyyən qonaq kimi hiss etməyin. Öz evinizdir. Xüsusən də sizin kimi siz təbəqəsiz sinif insanlara xüsusən də bu evin hər bir qapısı açıqdır. Çünki siz zəhmətkeş insanlarsınız. Və elə bu evin tikintisinə başqa yardımların deməyəcəm. Sadəcə bu evin tikintisinə Rüzgar xanım 2 maşın qum alınması üçün vəsait göndərən Sərdar əmimizin bu günlərim gözəl balasının bax doğum günüdür. Məryəm balamızın atası bax bu evə necə həvəslə, necə ürəklə yardımlar edirdi və bu evin tikilib başa çatmasını səbirsizliklə gözləyirdi və şükür yaradana ki o gözlədiyi anlar gəldi, yetişdi və bugün Sərdar əminin balası Məryəm balanın doğum gününü burada qeyd edirik. Mən elə bilirəm ki bugün Sərdar əmi baxır, çəkilsə şad olur, ürəyi açılır ki bəli, vaxtı ilə istəyində arzusunda olduğumuz bir iş, bir ev tikilib başa çatıbdır. Ay, ananı köməklə. Yox, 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 narahat olmayın. Ha, bir dənə sən naborlara diqqət elə. Hamıya çatsın. Uşaqlardan da özünsün kömək eləsin. Uşaqlar. Yo, yo, heç kimə ehtiyac yoxdur. Hamı istirahətini eləsin, hamı çayını içsin, sərbəst. Yanlarımsa. Yo, yo, anam. Heç kimə ehtiyac yoxdur. Uşaqların anası sizsiniz? Hə. 3 dənə evladım var. 3-ünü də aparsan təsərrüfat işinə. Vay be, mənə var. Və bunlar bu işçi dənətdə. Gəlin sənə bir marka edirəm, hə? Sadiq. Kesin dəfə vermişəm, bu dəfə də verməliyəm. Adı nə idi? Sadiq. Ay, Sadiq. Kesin dəfə vermişəm, bu dəfə verməlidirəm. Sənə adı nədir? Salih. Bu da Salihim. Bu da uşaqdır, hə? Bu yürümüş də. Dilin dolu olsun, canın sağ olsun. Bu da qalsın. Görüşün əmrizə. Səhərə qədər məni idarə eləsin. Ay, sonları bilmiyorum. Hı, bu uşaqların bu istidə ben orada nəfəs saxlayırsın. Ay, sor. Çövkəri düzəldim, nə reymiş? Öyle mi? Evet, çövkəri düzəldim, nə reymiş? Küləyin olur, o haramın. Haramının düzündə, elgidə. Hı, onun küləyi var, deyil. Orada biraz vəziyyət çək. Çətin deyil, valla uşaqla. Qaqam bəh yorulur. Sənin adın nədir? Cavanşir? Hüseyin. Cavanşir bəh yorulmuşsa? Hüseyin. Cavanşir də el adı? Hüseyin. Mən Cavanşir deyirəm. Mən onu seçdim, mən düz deyəm. Allah səni sağ eləsin. Allah özü bərəkətini bol. Amin. Allah tərəf deyir.
Güzel hanım, soğan yığırsın yine. Hə, qədər. Payızlı soğanı yoksa yaylıqda var? Yok, hələ ki payızlıqdır, hə? Mayokka. Mayokka. Tempion deyirlər, davam var. Tempion soğanıdır. Qış soğan deyil. Siz necə edin şovu? 19 manat. Ha, maşallah, bərəkət. Qəşək bir yaxşıdır, bir təsərrüfat yaxşıdır. Olsun, olsun. Qadaş, olsun, hamısı əziyyət çəkir, hamısı qulum çəkirlər. Deyəsən bakalım. Sən də maşının sürürsən də, hə? Neçə saat ki oldu? 2 saat. 2 saatda çatmaq olur, amma adam paylamasa da 1 saat çəkir də 3 saat. Hmm. Sərnişinlər səhər-səhər 3 saat maşında yerləşirlər, axşam da 3 saat. Yəni zəhmətli işdir. Hmm. Bərdə sezonuna baxma. Burada yenə yol yaxın olur. O qədər əziyyət çəkmirlər. Amma orada yol yorur da, yolda tozlu, torpaqlı, biraz narahat yollardır, saha yollardır. Ayağım düşmüş olar o tərəflərə. Ağdama getmişəm o yoldan, elə bu Ağdamalda məscidə, Ağdam məscidinə, Cümə məscidinə getmişəm. Təxminən o yoldan gedir ora. Yox. Uzaq şeydən Hind arxından. Yox. O asfalt yoldan getmişəm. Deyə biz Hind arxından olacaq. Haradasa bir elə 30 kilometrdə gedirik. Torpaq yolu. Torpaq yolu. Bir tərəfi Beyləqandır, bir tərəfi Ağcəvəlidir, bir tərəfi Ağdamdır. Haramıdır. Hə, haramının. Haramının. Kürdəmirli şahlar da kasıbların yanındadır. Rasim də yardım edir, əl tutmaq qanındadır. Sizinlə qurur duyub, adınızla fəxr edirik. Elçin də kasıblara yardım edir, canındadır. Qoblu Samir sənə şəfa versin, qoy yaradan. Olanda 2 manat da yardım edirsən hər an. İnşallah tez sağalıb, tez duracaqsan ayağa. Yenə də dəstək olub, yardım edərsən hər zaman. Qədrini biz bilirik, ucarlı qardaş duralım. Valeh də dərk eləyir, yoxsulların hər bir alım. Cehun Arxaqən İski şəhərindən yardım edir. Neçə ailə yardım görüb, baş açıq ayaq yalım. Əlizadə əminin hamı oxuyur rəhmətimi. Yoxsula dəstək olur, biz bilirik niyyətimi. O qədər kasıblara yardım edib əl tutdun. Qazanmışsan bu həyatda sən də öz zənnətimi. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Gəncəli Zaur yardım eləyibdir hər aydan. Bu Vüqar qardaşımız dəstək olur Göyçaydan. Əmi var Göyçaydan, öz köməyin əsir gəmir. Lütfi ilə bəxş eləsin uza yaradan Haqsaydan. Tovuzlu uşaqları yardım edir qardaşlar. Qazaqdan o qədər olub dərqəmizə sirdaşlar. Coran boylu əmi vardanmamışı haqqını biz. Əsirgəmir köməyin yardım edən yoldaşlar. Bizə Ukraniyadan dəstək olur qürbətdən. Bizim ən vətənimiz bir qanımız millətdən. Safiya balayla İlqal balada dəstək olur. Yenə də yardım edirlər bir ayrı dövlətdən. Asulu Mirdaməh deyəndə ürək dönür dağa. İnşallah tapıb şafa tez duracaqsan ayağa. Yoxsula dəstək olub kasıblara yardım edib. Dar gündə sən çəkilib durmamısan heç qırağa. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Saatlıdan rüfətin heç olmasın dərdi qəmi. O qədər yardım edir evlaqdan eyvazəmi. Ramində dəstək olur çox ailəyə, çox bir evə. Kərəmdə yardım edir, unutmarıq biz Kərəmi. Azəri İraşəhdə gözəl yazır sözlərini. O gözəl sözlər ilə qoy bürəkdə izlərini.
Baxıram hər sözünün hikməti var, mənası var. Baxan hər izləyici çəkəmir gözlərini. Yaradan bəxş eləyib anaları cənnətdir bizə. Bax sevda anamız da dəyər. Məryəm balam, sən mənim qızımla yaşısan. Allah sənə anan atana göz dolusu versin. Mənim de kızım bir il birinci kursu qutardı, ingilis dili müəllimidir. Maşallah. Mən balamdan ötəri, o kızımdan ötəri, iki balam var. Ondan ötəri, inan dırnağımla elə bir torpağı eşib, ona pul qazanıb, onu institutda oxutmuşam. Yani imkanım çatmadı, getdim, Allah bizim dövlətimizə də can sağlığı versin. Yani getdim Xoşqədəm xanımın verilişinə, orada kızım üçün yardım istədim və mənə kömək elədilər, yoxsa mənim kızım oxuya bilmirdi. Məryəm balam, gün o gün olsun müəllimə olasan, gün o gün olsun ki, səni, səsin yüksəklərdən gəlsin. Universitetində əlasıdır, belə deyək. Maşallah olsun. Həqiqətən də oxuyan balalara mənim ürəyim qurban. Bax, sana şəxsən Ruziyə xalan qurban olsun. Oxuyan balalar var ya, bütün onların hamısını əlindən öpürəm. Allah bizim balalarımıza dəyməsin. Allah bizim gələcəyimizdir. Həm balamıza, düzdür. Bir daha səni təbrik eləyirəm. İyi ki doğdun, iyi ki varsın. Ailənə, anana, atana bir fəxri bir bal olasan. Tutub dural, Fatmeyi Zehra'dan kalıbdı kömək etmək əzəl. Yenə də Zeynəb bibi yardım edir dəstək olur. Bir-birinə dayaq olmaq atalardan kalıb məsəl. Astaranı unuda bilməz axı yaddaşımız. Eli bacı o qədər yardım edirsin. Məryəm balam, səninlən elə ki bir yaş bir qız balamız var. O da inşallah oxumaq istəyir. Sən əvəz ona bir tort vermək istəyirəm. Elə bilirəm sənsən. Sağ ol. Alqışlar gəlsən. Az buyur. Yazar Elşad Zəkəri hər olanda imkanımız. Bu sahil tənha yazır ver hələ çox insanımız. Mustafayev Elşən də vahiyənin rəhbəridir. Elşənlə fəxr eləyir cümlə Azərbaycanımız. Hac Qabul doğma şəhər yardım edibdir çox yerə. Qarasu kəndi ilə fəxr edirəm başqa cürə. Bu kamil qardaşımız yardım edir dəstək olur. Verər Allah əvəzin on etdi bizi 101-ə. Sizin üçün Allaha dua edir Elnarə bacı. Nuranə bacının da siz olmuşsuz tək alacı. Bu oğullar ən çatın vaxta yardım eylədilər. Şəhanə bacının da yardım olub ehtiyacı. Şəmkirli ehtiram öz adı ilə ad eləyib. O qədər ailələri çətin vaxta şad eləyib. Sənin adını çəkirik fəxri ilə, hörməti ilə. Öz halal əməyi ilə çox evlər abad eləyib. Siz yardım etdiniz Azərbaycana fəxr eləyirik. Dar gündə dayaqsız çox insana fəxr eləyirik. Ordubatlı dadaşın böyük hörməti yatsanı. Familə xanıma ev tikdirib verib ünvanı. Bu natiq qardaşın da evini tikib olub dayaq. Allah da uzun ömür verib sağ eyləsin canı. Siz yardım etdiniz Azərbaycana fəxr eyləyirik. Dar gündə dayaqsız çox insana fəxr eyləyirik. Dört defa da satacaktı, yerde kalanlar.
Ha, ha, bir onu hamsi tortla varsa verin. Malıç. Çivinin özüne kaldı. Nuş olsun, var olun, ayağınız var olsun. Allah səbəbkarı, xoşbəxt eləsin səbəbkarın canını sağ eləsin inşallah. Dəyər dostlar, həz qardaşlar, çəkişimizi sona çatdırdıq. Allah hamınızdan razı olsun. Qızıldan dəyərli vaxtınızı ayırıb çəkişimizi sona qədər izlədiyiniz üçün sizlərin hər birinə sonsuz təşəkkürümü bildirirəm. Sağ olun inşallah. Sabahki çəkişlərimizdə görüşənə qədər. Adların gərək çəkim götürüb dəftər qələmi Heç insan unudarmı pis günləri dərdi qəmi O qədər ailələrə köməkdir əmir xanəmi Verək Allah əvəzin sağ canatan yırıq səni Sən iftiharsan Azərbaycanatan yırıq səni Layiq sən elə bu cür nə atsanatan yırıq səni Emini nəcurunu da hər bir kəsə kömək olur Ərzağını almaq üçün hər ailəyə dəstək olur Hər həftə pul göndərir, çox insana örnək olur Ay emin sən layiq sənə, sənə tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cürünə ad sənə tanıyırıq səni Çox Allah başınızdan o qədər töksün ki, həmişə belə xeyriyə işləri görəsiniz. Çox sağ olun. Təşəkkür edirəm, qadın hanım. Əziyyət verdi sağ olun. Çox sağ olun. Həqiqətən də çox layiqli gəldi. Sağ olun, minnətdar. Həqiqətən sağ layiqli gəldi. Təşəkkür edirəm. Birinci çəkilişimizə baxdınız. Söyləklərdə Elmar qardaşımız Tərtər sakini. Allah canını sağ eləsin. Tərtər mənim yerim. Sağ olun, Allah razı olsun. Mən də Tərtəriyəm, Tərtər Xoruzu kəndindənəm. Allah canına dəyməsin. Çox güzel, Allah üzün ömür can sağlığı versin. Allah hamınızdan razı olsun. Allah hamınızdan Allah xoşbəxt eləsin. Təşəkkür edirəm. Sağ olun, qadınım. Çox sağ olun. Sağ olun. Dərdinə qəm nə şərikdir sirdaşların Adların çəkməsək də lənkəranlı qardaşların Hamısı fəxirdir lənkərana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cürünə ad sənə tanıyırıq səni Masallının nə qədər olub olacaq qoçaqları Adların çəkməsək də gəlib çatıb soraqları Nə qədər yardım etdi masallının uşaqları Sizi biz tapşırırıq, yaradana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə atsana tanıyırıq səni Qaçmazdı çəkmirəm adını köməkli göstərdirib O qədər ev əşyası alıb evlər düzəltdirib O qədər xəstələri də əməliyyat elətdirib Sanki gəlmişsən bu cür dövrana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə ad sənə tanıyırıq səni İlkində yardım edir hər gününü, hər ayını İnşallah böyük Allah verəcək haqqın sayını Nə qədər ailələrə eyləyib yardım payını Köməkli eyləmsən hər yana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə atsana tanıyırıq səni Millətin dar günündə gərək olubdu şəmkirlilər Çoxlarına dayaq olubdu, gərək olubdu şəmkirlilər Karantində millətə kömək olurdu şəmkirlilər Siz bir dayaqsız Azərbaycana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiqsən elə bu cür nə ad sənə tanıyırıq səni
Gəncəli də yardım edib çox adama Hər zaman halallıq edib əl uzatmaz harama Zaurun adını fəxirlə deyirəm indi ama Dayaqsan həmşə kasıb insana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiq sən elə bu cür nə atsana tanıyırıq səni Naxçıvanlıda daşlar örnəkdir hər birimizə Hər vaxtı kömək eləyir əlaqə bir zəngimizə Nə qədər yardım edib bölgə bölgə ölkəmizə Kəsibdi toğlu qoyun qurbana tanıyırıq səni Sən iftiharsan Azərbaycana tanıyırıq səni Layiqsən elə bu cür nə atsana tanıyırıq səni